Salam əziz müştərilərimiz, yeni mallarımızdan gəlib. Belə bir dəstlərimiz də var. Bunların dəsti 10 manatdır. Belə dəstlərdən də istəsəz əldə eləyə bilərsiniz. Belə şalvarlarımız da gəlib, belə sifarçılar da iki mexlidir. O bu cür qalındır. Bunlar 5 manatdır topdan satışa. Hansı bölgəyə istəsəz göndərə bilərik. Xalatımız da gəlib, xalat istəyən müştərilərimiz var idi. Belə xalatlar da 5 manatdır. Hər razmeri də var, paçka ilədir, razmerləri ilədir. Nə qədər istəsəz, əldə eləyə bilərsiniz. Sədərəkdə 5-ci sıra, 2-ci korpus, mağaza 20. 050-771-93-55 məlumat üçün əlaqə nömrəmizdir. Bunlardan əldə eləyə bilərsiniz. Bunu da paçkalarınız, bunu da bir dənəsini göstərək. Hamısı paçka ilə, razmerləri ilədir. Belə bir şeylərdə 5 manatdan əldə eləyə bilərsiniz. Uzunlardır. O bu cür çeşidlərimiz də 5 manatdır. Uzun bax belə donda 5 manatdır. Razmerləri ilə də hər razmeri də var. Paçka ilə də əldə eləyə bilərsiniz bizdən. Razmerləri də var. Əlaqə saxlayıb mağazamızı istədiyiniz vaxt yaxınlaşıb əldə eləyə bilərsiniz. Belə bir sifarişlərimizdə bunlar da 5 manatdır. Paçka ilə bunlardan da var.